olan kim kalıp lan yolun kırağında? İlket olan kim kalıp lan? Bizim ordunun görəndə həmişə belə qaçıb cizləniyə sizindən sonra. 44 gün davam edən vətən müharibəsindən sonra əskərlərimiz Laçın dəhlizi ilə hərəkət edirlər. Əskərlərimizin əhvalı yüksək olsa da, hamımız bilirik ki, öz torpaqlarımızda Rusiya bayrağı takılmış maşınların müşayiəti ilə hərəkət etmək heç də könlümüzcə deyil. Bəli, yoldan çıxıb qaçıb qaldıraq. Buraya evlərdə səli qaldırır. Qubar dəkmir. Can, kardeş, can. Tarihi bir ülkemiz Azerbaycan için. Laçımız tarihi piş bizi için. İtler hele it kimi yaşayıp burada. İnşallah adam midine salacak buraları. Koyanlar da mehtap var. Sürünübler buradan bunlar. Sürünübler. Nəsə məhdən qalır. Pəncərənin qapıyı çıxarıb aparır.